Exchange rate, yəni valyuta məzənnəsi nədir? Valyuta məzənnəsi bir ölkənin valyutasının digər ölkə valyutasına nəzərən dəyəridir. Məsələn, 1 dollar almaq üçün nə qədər manat lazımdır? Hazırda 1 dolların dəyəri 1 manat 70 qəpiyə bərabərdir. Bəs bu dəyər necə formalaşır? 1 dolların 1 manat 70 qəpiyə bərabər olması necə müəyyən olunur? Valyuta məzənnəsi rejimləri ölkənin valyutasının başqa ölkələrin valyutasına olan dəyərini müəyyənləşdirmək üçün qəbul edilən sistemlərdir. Əsasən bu işlə mərkəzi banklar məşğul olur. 3 əsas valyuta məzənnəsi rejimi mövcuddur. Sabit məzənnə rejimi, üzən məzənnə rejimi və tənzimlənən üzən məzənnə rejimi. Sabit məzənnə ölkənin rəsmi valyuta məzənnəsini başqa bir ölkənin valyutasına bağlayan, yəni sabitləyən rejimdir. Məsələn, manat dollara sabitlənmiş vəziyyətdədir. 1 dollar 1 manat 70 qəpiyə bərabərdir. Mərkəzi bank məzənnəni dəyişənə kimi valyuta məzənnəsi olduğu kimi qalır. Üzən məzənnə rejimi sabit məzənnə rejiminin tam əksidir. Bu rejimdə dövlət və ya mərkəzi bank hər hansı bir məzənnə təyin etmir. Məzənnə tələb və təklifə əsasən özü formalaşır. Məsələn, bugün 1 dollar 0.85 euro ala bilirsə, sabah 0.90 euro ala bilər. Üzən məzənnə rejimində valyutanın dəyəri hər an düşə və ya qalxa bilər. Tənzimlənən üzən məzənnə rejimi. Bu rejimdə də məzənnə tələb və təklifə əsasən formalaşır, lakin mərkəzi bankın müdaxiləsi olur. Buna görə də bu rejim həm də çirkli üzən məzənnə rejimi adlanır. Mərkəzi bank əsasən müəyyən bir aralığa sahib olmaq üçün valyuta alıb sataraq məzənnə rejiminə təsir edir. Bir növ məzənnənin nə çox dəyərdən düşməsinin, nə də çox qalxmasının qarşısını almaq üçün müəyyən bir aralıqda dövr etməsinə şərait yaradır.